Bəzən saatlarla davam edən həkim növbəsi xəstəni daha çox əldən salırdı. Artıq növbə problemi də həll olunur. Belə ki, 10 rayon mərkəzi xəstəxanasında növbə sistemini tənzimləyən terminallar quraşdırılıb və yenilik bütün xəstəxanalar əhatə edəcək. Əvvəllər biz bura gələndə balnisiyada çox əziyyət çəkirdik, həm növbə tutmaqda, həkimin qəbuluna. İndi yanvar ayından Göyçədə icbari tibbi sığorta yarandığı üçün hər şey qayda qanuna riayət olunur. Biz sərbəst şəkildə gəlib qeydiyyatdan keçərək həkimlərin qəbuluna giririk. Artıq Göyçə sakinləri xəstəxanaya müraciət edən zaman saatlarla həkimin qəbuluna düşmək üçün növbə gözləmirlər. Rayon mərkəzi xəstəxanasında növbə sistemini tənzimləyən terminallar quraşdırılıb. Qabaqlar gəlirdi, çox çətinlik çəkirdi, həkimi gəh tapırdıq, gəh tapırdıq, qəbuluna durmaq bizim üçün çox çətin idi. İndi gəlirik, hasandıqla çəkimizi alırıq. Gedib həkimin qabuluna gedirik. Növbə terminalında qeydiyyatdan keçir və ekranda adı işıqlandığı zaman qeydiyyatçıya yaxınlaşır. Uyğun həkim laborator və ya instrumental müayinə üçün qeydiyyatdan keçib, qəbzini aldıqdan sonra həmin müayinə üçün həkimə yaxınlaşır. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyindən verilən məlumata görə növbə sistemini tənzimləyən terminallar Göyçaylarnaşı, Quba, Qusar, Ağsu, Şamaxı, Şəki, Kürdəmir, Ucar, Qəbələ və Zaqatala rayon mərkəzi xəstəxanalarında da quraşdırılıb. Qeydiyyat masalarında daha operativ qeydiyyat aparılır. Belə ki, şəxsiyyət vəsiqəsi ilə qeydiyyatdan keçən kimi həmin şifin məlumatına bağlı olaraq xəstənin bütün məlumatları qeydiyyat masasında qeydiyyatçının önündəki monitorda əks olunur. Və artıq xəstə haqqında olan məlumatlar qeydiyyatçıya çatdığı üçün daha operativ deməli, qeydiyyatı başa çatdırmaq mümkün olur. Bununla əlavə xəstəxanalarda daha çox izdihamın olmaması üçün kifayət qədər əlverişli fərq yaradıbdır. İlin sonuna kimi avadanlıqların digər xəstəxanalarda da quraşdırılması nəzərdə tutulub. Kərəm Ələsgərov, Samir Cəbiyev, Fidan Cəfərova, ATV Xəbər.